Qapalı məkanlarda tibbi maskaların taxılması, sosial məsafənin gözlənilməsi, təmasların azaldılması, respirator gigiyena qaydalarına əməl olunması təkidlə tövsiyə edilib. Ölkədə son günlər COVID-19 infeksiyasının yayılması ilə əlaqədar negativ dinamika səbəbindən ölkənin səhiyyə qurumlarının vətəndaşlara elədiyi müraciətdə belə deyilir. Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə yaydığı məlumatda o da bildirilir ki, prosesi səhiyyə qurumları diqqətdə izləyir və nəzarət altındadır. Lazım gələrsə, koronavirusla bağlı vəziyyətə uyğun, adekvat qərarlar verilə bilər.